Salam, hər vaxtınız xeyir. Bugün sizlərlə sobasız hazırlaya biləcəyiniz inanılmaz ləzzətli, xüsusilə də səhər yeməyi üçün möhtəşəm olan ponçuk resepti paylaşacağım. Xəmirini hazırlamaq üçün yoğurma qabına 200 qram ilıq süd, 1 çay qaşığı quru maya, 1 yemək qaşığı şəkər tozu əlavə edib maya həll olana qədər qarışdırdım. Üzərinə 1 yumurta və 3 dolu yemək qaşığı qramla ölçsək 50 qram duru yağ əlavə edirəm. Təkrar yumurta həll olana qədər qarışdırdım. Üzərinə 3 stəkan un. Unun da üzərinə yarım çay qaşığı qədər duz əlavə etdim. Duzu əvvəlcə un ilə qarışdırdım. Daha sonra spatula ilə xəmir halına gəlinə qədər qarışdırdım. Əlimlə xəmiri yoğuracağım. Ələ yapışıram, yumuşaq bir xəmir əldə olunmalıdır. Əlimi təmiz yuyub, çox az duru yağı ilə yağlayıb, təkrar xəmiri təmkündə halına gətirdim. Əlimi təmizlədikdən sonra əlimə daha az yapışır. Gördüyünüz kimi çox yumuşaq, gözəl bir xəmir əldə olundu. Üzərini örtüb, otaq temperaturunda 1 saat ərzində dincəldəcəm. 1 saatin sonunda xəmir 2 qat mayalanıb. Havasını alıram. Dəzgaha un səpib xəmiri dəzgaha aldım və kündə formasına gətirdim. Xəmiri 10 bərabər hissəyə böləcəm və hər hissəni 72-75 qram olmaqla kündələyirəm. Hazırladığım kündələri un səpdiyim dəzgaha yerləşdirdim. Üzərini örtüb, heç gözlətmədən ilk hazırladığım kündədən başlayaraq ponçiklərimi düzəldəcəm. Dəzgaha un səpmədən kündəni barmaqlarımın ucuyla bu şəkildə uzunsov formaya gətirdim. Kvadrat formasında kəsdiyim yağlı kağızın üzərinə xəmiri spiral şəklində gördüyünüz kimi forma verdim. Eyni qayda ilə digərlərini də hazırlayacağım. Xəmiri barmaqlarımın ucuyla nazilləşdirib uzunsov formaya gətirib, daha sonra bu şəkildə spiral görüntüsü verdim. Bitiş hissəsini əlimlə biraz yastı edərək xəmiri alt tərəfinə qoyuram ki, bişən zaman açılmasın. Kündənin hamısını da eyni qayda ilə hazırladım. Üzərini örtüb otaq temperaturunda 20 dəqiqə ərzində dincəldəcəm. Orta boy bir tavaya yarım litrə qədər duru yağ əlavə etdim və hazırladığım ilk ponçikdən başlayaraq tavaya qoyub bişirəcəm. Xəmiri heç əzmədən yaxşı qızdırdığım duru yağın içinə qoydum. Sonra yağlı kağızını altından çox rahatlıqla çıxardım. Vam odda bir üzü qızarandan sonra digər tərəfini çevirib hər üzünü eyni səviyyədə qızartdım. Artıq yağını çəkmək üçün mətbəx salfeti sərdiyim boş qabın üzərinə hazırladığım ponçikləri qoydum. Qeyd edim ki, ponçikləri hazırlayarkən tavanın qalınlığına da diqqət etməlisiniz və əlavə etdiyiniz yağ ən azı ponçiklərin yarısına qədər gəlməlidir ki, daha gözəl qızarsın. Tavanızın və ya qazanınızın böyüklüyünə asılı olaraq 2-2-3 üstə bişirə bilərsiniz. Hamısını eyni qayda ilə hazırladım. Əlavə bir boş qaba təxminən 1 stəkan şəkər tozu tökdüm və ilıqlaşan ponçiklərin hər iki üzünü şəkər tozuna bu şəkildə bulayıram. Zövqünüzə görə şəkər tozu əvəzinə əridilmiş şokoladdan da istifadə edə bilərsiniz və ya şirin sevmirsinizsə sadə saxlamaq da olar. Olduqca asan başa gəlir, amma çox-çox ləzzətlidir. Qapalı qabda saxlasanız yumuşaqlığını da qoruyur. Bu qədər az ərzaqla belə ləzzətli olacağına inanmırdım. Doğrudan da istər yumuşaqlığı, istər gözəlliyi çox xoşuma gəldi və sizlərə də mütləq tövsiyə edirəm. Hazırlayın, nəticəni mənimlə rəylər bölməsində paylaşmağı da unutmayın. Yumuşaqlığı göz önündədir, qətiyyən içinə yağ çəkmir.
Bu qədər dəyərli izləyicilər, videonu bəyənib, paylaşıb, kanalıma dəstək üçün abunə olmağı unutmayın. Videolarıma kiçik də olsa rəylərinizi əsirgəməyin. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşərik. Sağ olun, Allah'a əmanət olun.